Salam, hər vaxtınız xeyir olsun. Bugünkü mövzumuz nisbi və mütləq hündürlükdür. Nöqtənin okean səviyyəsindən olan hündürlüyünə mütləq hündürlük deyilir. Mütləq hündürlük atmosfer təzyiqini ölçən barometrlə də təyin edilir. Bütün dünyada mütləq hündürlüklər Baltik dənizindən ölçülür. Mütləq hündürlükləri eyni olan nöqtələri birləşdirən xətlərə horizontal deyilir və ya izogips deyilir. Horizontallar nivellərlə ölçülür. Horizontalların bir-birinə daha yaxın göstərildiyi yer yamacın daha çox meyilli, yəni dik olmasını, bir-birindən aralı göstərildiyi yer isə meyilliliyin daha az olmasını göstərir. Horizontallara perpendikulyar çəkilmiş xətlərə bergştrixlər deyilir. Bergştrixlər yamacın və sədd sularının axım istiqamətini göstərir. Əgər onların ucu kənara doğru çəkilərsə, ərazinin hündür olmasını, əks halda isə ərazinin çökək olmasını göstərir. İki qonşu horizontal arasındakı hündürlük fərqi kəsmə yüksəklik adlanır və o sabit qalır. İki nöqtənin bir-birinə nəzərən hündürlüyünə nisbi hündürlük deyilir. İndi isə nisbi hündürlük və mütləq hündürlüyə aid məsələlər həll edək və dərsimizi daha yaxşı mənimsəyək. Məsələmiz belədir. Sxemə əsasən A və B nöqtələri arasındakı nisbi hündürlük fərqini təyin edin. Kəsmə yüksəkliyimizi hesablamaq üçün iki horizontalın qiyməti verilib, 350 və 200 metr. 350 metrdən 200 metr çıxırıb, 150 metr. Kəsmə yüksəklik bərabərdir, 3 ara olduğu üçün 1, 2, 3 ara olduğu üçün 150-ni 3-ə bölürük. Bərabərdir 50 metr. Deməli, kəsmə yüksəkliyimiz 50 metrdir. A nöqtəsinin hündürlüyünü hesablaya bilərik. Gördüyümüz kimi, bergştrixlər çölə çəkildiyi üçün relief formamız qabarıq relief formasıdır və A nöqtəsinin hündürlüyünü tapmaq üçün 350-nin üzərinə 50 gəlirik. Deməli, hündürlüyümüz 400 metr olur. Nisbi hündürlüyü hesablamaq üçün 400-dən 200 çıxırıq. 400 metr çıxaq 200 metr bərabərdir 200. Deməli, A və B məntəqələrinin arasındakı nisbi hündürlük fərqi 200 metrdir. Cavabımız 200 metr. Digər bir çalışmaya nəzər salaq. Sxemə əsasən F daxili horizontal, S xarici horizontalının hündürlüyünü hesablayın. Kəsmə yüksəkliyi 70 metrdir. Məsələmizin şərtində F daxili horizontalının və S xarici horizontalının qiymətlərinin tapılmasını istəyir və kəsmə yüksəkliyimiz 70 metr olduğunu qeyd edir. Deməli, F daxili horizontalı tapmaq üçün relief formamız qabarıq relief forması olduğu üçün və qabarıq relief forması olduğunu hardan bildik? Gəlin, ona diqqət edək. Bergştrixlər çölə çəkilir, diqqət ediriksə, deməli, qabarıq relief formasıdır. Və qabarıq relief forması olduğu üçün F daxili horizontalının qiymətini tapmaq üçün 498-dən kiçik 70-ə bölünən ilk rəqəmi tapmaq lazımdır. 498-dən kiçik 70-ə bölünən ilk rəqəm, deməli, 490-dır. Deməli, F daxili horizontalımızın qiyməti 490 metrdir. Kəsmə yüksəkliyimizi bilirik, 70 metr. Deməli, gəlin, indi S xarici horizontalına qədər olan məsafəni hesablayaq. Deməli, araları sayaq 1, 2 və 3. Deməli, 3 ara var, 70 vuraq. Deməli, 70-i vururuq 3-ə, 210 metr. 210 metr. İndi isə 490-dan 210-u çıxmaqla S xarici horizontalının qiymətini tapırıq. 490 çıxaq 210 bərabərdir 280. Deməli, S xarici horizontalının qiyməti isə 280 metrdir. Bu dərsimizdə bura qədər, əziz dostlar. Ümid edirəm ki, məsələlər sizin üçün aydın oldu. Gələn videolarda görüşənə dək sağ olun.